Dayan. Əgər hələ də A1 sertifikatın yoxdursa, mopedin hər an evakuatorun üstündə cərimə meydançasına gedə bilər. Qaydalar sərtləşib. Bəs sən hazırsan? Hər döngədə saxla əmri eşitmək qorxusu ilə kuryerlərin nə hiss etdiyini yaxşı bilirik. Yüzlərlə mopedçi hələ də bəlkə keçdi deyib imtahana hazırlaşmır. Amma o qaçdığın cərimələr bir gün mütləq səni tapacaq. Bu gərginliklə işləmək sadəcə vaxt itkisidir. Cərimələrə yüzlərlə manat tökmək, yoxsa cəmi bir neçə saat ayırıb qanuni sürmək. Seçim sənindir. Biz mopedçilər üçün ən sadə, ən anlaşılan A1 paketini hazırladıq. Qanunları hüquqşünas termini ilə yox, sənin başa düşəcəyin dildə 3D videolarla vəziyyətləri ilə izah edirik. Hazırlaşmayan minlərlə insanın arasından sıyrıl, sənədini al və mopedini qanuna uyğun idarə et. İndi profildəki linkə keç, özəl endirim ilə təlimə qoşul. Unutma, təlimin qiyməti bir cərimədən qat-qat ucuzdur.